Davam edirik. Koronavirus təkcə vətəndaşların sağlamlığı üçün deyil, onların sosial-iqtisadi rifahı üçün təhdidə çevrildi. Bu böhranlı vəziyyətdən uzaq çıxan ölkələrdə oldu, əksini yaşayanlarda. Azərbaycan isə birincilərin sırasında ola bilmək üçün pandemiya dövründən ən az itki ilə çıxmağa çalışır. Ölkəmizdə yaranan iqtisadi geriləmənin sosial təsirlərini azaltmaq üçün aparılan geniş miqyaslı işlər hazırda da davam etdirilməkdədir. Pandemiya ilə əlaqədar bugünə dək 5 milyona qədər insan sosial paketlə əhatə edilib. 760 min insana lazımı maliyyə dəstəyi göstərildi və onların iş yerləri qorundu. Əks təqdirdə 760 min insan işsiz qala bilər. Yenə də dövlət bu məsələyə müdaxilə etdi. Dərhal operativ tədbirlər nəticəsində və əlbəttə ki, böyük maliyyə resursları bu məqsədlər üçün xərclənibdir. Sosial tədbirlərin davamı olaraq şəhid ailələrinə ev və avtomobillərin paylanılması prosesi də səngimir. Az təminatlı ailələrə yardım məqsədi ilə verilən 190 manatlıq müavinət isə dövlət başçısının tapşırığına əsasən avqustda da davam etdiriləcək. 1500 ev şəhid ailələrinə və müharibə ailələrinə təqdim edildikdən sonra növbəti ilə cəmi 1100 nəfər qalacaq növbədə. Amma yenə də xatırladıram, bu 2014-cü il yanvarın 1-nə dək növbəyə duran insanlardan söhbət gedir. Bu 1-2 il ərzində tam şəkildə yekunlaşdırılacaqdır. 190 manatla bağlı olaraq ödəniş hal-hazırda müvafiq qaydalara dəyişiklik qərar layihəsi Nazirlər Kabinetinə təqdim olunubdur. Bir həftə 10 gün ərzində bu ödənişlərə başlanacaqdır. Sosial dəstək mexanizmlərinin bir istiqaməti isə işsiz və ya qeyri-formal işləyən şəxslər üçün ictimai iş yerlərinin yaradılmasıdır. Bu cür iş yerlərinin sayı da 90 minə qədər artırılıb. İqtisadi paket çərçivəsində dövlət sektorunda çalışan 900 mindən artıq, özəl sektorda isə 300 min vətəndaşın əmək haqları ödənilib. Avqust ayında da sərt karantinin tətbiq edildiyi rayon və şəhərlər ödənişlər davam etdiriləcək. Bu, təxminən 270 minə yaxın vətəndaşımıza əhatə etməklə bu istiqamətdə 53 milyon manat vəsaitin ayrılmasına gətirib çıxaracaq. Özəl sektorda çalışan muzlu vətəndaşlarımız üçün də əməkliyin kompensasiyası iyul ayı üçün avqust ayında ödəniləcək və mikro sahibkarlarda yenidən maliyyə dəstəyindən faydalanma imkanları qazanacaq. İşsiz şəxslər üçün yaradılan özünə məşğulluq proqramının əhatə dairəsi genişləndirilərək 12 minə çatdırılıb. Onlar üçün işsizlik sığortasının alınma qaydasının sadələşdirilməsi də gözlənilir. Digər tərəfdən əhalinin həssas kateqoriyadan olan şəxslər üçün dəstək tədbirləri də davam etdirilir.